أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا محمد وآله الطاهرين ولعنة الله على عدائه مجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي Bir daha qarşıda gələn Aşura müsibət münasibəti ilə hamınıza baş sağlığı verirəm. Allah Taala bizi Quranın və Əhl-əbeytin ayrılmasın inşallah. Vuralam vurğulamaq lazımdır ki İmam Hüseyn alayhis salam ilk öncə dinin Qur'anun öz müdafiəsinə qalxıb. İmamların, peyğəmbərimizin vəzifəsi budur ki, ilk öncə dini qorusunlar. Sonra dini qoruyandan sonra təvə ələrək dini insanlara olduğu kimi çatdırmaq və insanları dinlə tanış etmək məsuliyyətini daşıyırdılar. Peyğəmbərimizin əsas vəzifəsi dini olduqca insanlara çatdırmaq idi. Bilirsiniz ki, peyğəmbərin öz zamanında da bir çoxları dini ya bilərləşdən təhrif etmək istirdilər, dəyişmək istirdilər. Ya da anlamırdılar, elə bilirdilər ki, Onların dinə olan baxışı doğrudur, dürüstdür. Onlar elə anlayıb dini ayinləri, ehkamları həyata keçirirdilər. Təbiq olaraq hər kəsi təhriftir. Amma biri bilərəkdən eləyirsə, bu daha təhlükəlidir. Allah təala Quran-ı Kərimdə buyurur: "Peyğəmbərə hətta bəziləri dedilər ki, Ə və qala əldinə la yercuna lıqa anə tib quranı geyra hazə abtəle. Allah inanmayanlar, qiyamətə inanmayanlar peyğəmbərə deyirdilər ki, ayrı bir kitab gətir ya da müəyyən ayələrini dəyiş. Bir qism insanlar var idi. Ümmətlə İslamı Quranı qəbul etmirdilər. Onların baxışı bundan ibarət idi. Ya Quranı Qurandan ayrı bir kitab gətir ya da dəyiş müəyyən ayələri. Qur'an zahirən iman gətirib, e, daxilən iman gətirməyən daxildəki o müsəlmanlardan var idi. Onlar e, din təhrif edirdilər. Həm bu fiki məsələlərdə belə idi, həm iqtisadi məsələlərdə, həm qeyri məsələlərdə. Məsələn, e, möminlərdən də var idi, müsəlmanlardan da bəziləri isə munafiq idilər. Allah Qur'an-Kərimdə buyurur ki, 87-ci ayədə Maida surəsində Ya yehuhelladene amanul limatuharrimu tayyibat ma ahalla lakum ey mu'minler niye Allahın sizə halal etdiyini haram edirsiniz ey mu'minler niye Allahın sizə haram etdiyini halal etdiyini haram edirsiniz bəzi ayələrdə var ki haram məsələləri haram etdiklərinə bəzələri halal edirdilər bu ayədə möminlərə müraciət eləyir bu möminlərin içində bəziləri elə anlıyırdı şey elə düşünürdü ki Həqiqətən də e, onlar düz eləyirlər. Amma bəziləri isə yox, onlar anlayırdılar, bilirdilər ki, səhv eləyirlər, amma məqsədləri var idi. Onlar insanları çaşdırmaq istəyirdilər. Bu fikri məsələlərdə olurdu. Bəzən məsələn elə ictimai məsələlərdə ə bu fikidə olurdu, siyasi də olurdu, ictimai də olurdu və ailə həyatı məsələlərində olurdu. Bəziləri səhvə yol olur. Bəzi məsələn sahabelər var idi, ailəsi ilə münasibəti düzgün qurmurdu. Elə zənn eliyirdi ki, məsələn ailəsi ilə o yanlış münasibəti elə onun təqvasının, onun imanının göstəricisidir. Ayılar bu ilə bağlı nazil olub ki, siz niyə sizə Allahın halal etdiyini haram edibsiz özünüzə? Sizə Allah Taala bu cür ailənizdən uzaq qalmağınızı, cəmiyyətdən təcrid olmağınızı, özünüzü məşəqqətə salmağınızı istəmiyib. Şəhərdən axşama qədər oruç tut, axşamdan səhərə qədər ibadət ilə, ailənlə münasibəti saxlama, dostla, qardaşla, qohumla əlaqəsini kəs, cədirət cəmiyyətdən təcrid ol. Bu e, yanlış bir siyasətdir, yanlış bir baxışdır. Bu fikri məsələlərdə, ictimai məsələlərində, ailə məsələlərində, fərdi məsələlərdə təsirlər olsun olur da Allah Taala da peyğəmbərimizə ayə nazil elədi, dedi: "Niyə bunlar Allahın onların halal etdiyini haram edirlər özlərinə? Və la ta'tadin, Allah müəddidən hoşlanmır. Siz həddinizi aşmayın." Həddinizdən o yana keçməyin. Allah hədə yaşanları sevmir. Hərənin öz vəzifəsi var. Allah sizə nəyi göstərib, nəyi məsləhət bilib bunu eləyin. Özünüzdən bir məktəb uydurmayın, fikirlər, yollar ictiad etməyin. Bu təhriftir. Bəzən bu bilə-bilə olur, bəzən bilmədən olur. Bu işləri görən insan elə zənn edir ki, həqiqətən də bu düz yoldadır, düz eləyir. Bu keçmişdə də olub, indi də vardır. Peyğəmbərin vəzifəsi isə bu təhriflərin qarşısında durmaq idi. Bəzən əqidəvi məsələlərdə olurdu. Peyğəmbərin oğlu dünyasını dəyişəndən sonra ə, təsadüfən gün tutulması oldu, yağış yağdı. Belə təbiət hadisələri baş verdi. Bəziləri onu əlaqələndirdilər, Hz. Peyğəmbərin oğlunun vəfatı ilə. Dedilər ki, baxın, göy, göy hamsı ağlayır e, Hz. Peyğəmbərin övladı üçün. Peyğəmbərimiz çıxdı mənbərə, futbol oxudu, dedi, yo bu yanlışdır. Bu səhvdir. Bu belə deyil, bu təsadüfdür, üst üstə düşüb. Əgida məsəllərdə səfehləyəndə, təhrif eləyəndə, indi ya bilə bilə ya bilmədən fərq etməz. Biri daha təhlükəlidir, hə, təbii ki. Peyğəmbərimiz mövqey bildirirdi. Bu peyğəmbərimizin vəzifəsi idi, təbi əlbəttə, imamların da vəzifəsi bu idi. Bəzən ana xətti dəyişmək istəyirlər, hər hansı bir hökümü yox. Bir var, hər hansı bir qaydanı, qanunu dəyişənlər. Bir də var ki, İslamın ana xəttini dəyişmək istəyirlər. Məslam Qurani-Kərimdə Allah Tala peyğəmbərə buyurur 75-ci ayədə İsra surəsində. "Və <laughs> ləvlən səbbətnək ləqəd kitə tərkən iləhim şeyən qəliilə." Əgər səni biz sabit saxlamasaydıq, məsum etməsəydik, sən də azca da olsa onlara meyl edərdin. Yəni peyğəmbərimiz dinin əsası olduğu üçün sütunu O ana həddə olduğu üçün bütün o yüklər, məsuliyyətlər peyğəmbər üzərində idi. Əgər peyğəmbərin Allah eləməsin, zərrə-qədər bir e, yumşaqlığa yol versəydi, müəyyən məsələlərdə zəiflik göstərsəydi, təhrif olaraq din tahrif olardı. Allah deyir: "Biz səni qoruduq, sənə ismet məqamını vermişik, sən məsumsan." Ona görə bu təziqlər Bu təsirlər ki, hər tərəfdən sənə qarşı yönəlib ki, mövqeyini dəyişəsən, mövqeyindən çəkinəsən, müəyyən məsələlərdə güzəştə gedəsən, tahrifə yol verəsən, bu baş vermir, çünki biz səni qoruyuruq, biz səni hər tərəfli mühafizə edirik. Bu məsələ təbiq olaraq peyğəmbərdən sonrakı rəhbərin üzərinə də düşür. Yenə yəni, təziqlər, təsirlər ki, peyğəmbərə var idi. Təsirlərin də, təziqlərin də məqsədi Allahın qoyduğu yolu onların istədiyi istiqamətə yönəltmək idi. Onlar məsələn Quran-Kərim deyirsə, təqva meyar dır. Onlar dedilər ki, təqva meyar olmasın. Mehyər ərəblik olsun məsələn, puldarlığı olsun, kimin pulu varsa, sərvəti varsa, o üstün olsun, o qabaqda dursun. Kimin ətrafı varsa, gücü varsa, baxmayın fasiqdir, möməndir. Əgər gücü varsa, Cəhiliyyət dövrünün o dırnaq arası dəyərləri. Amma İslam peyğəmbəri gətirə olaraq Allahın əmrinə əsasən e Dəərləri ki, qoydu, təsbit etdi. Peyğəmbərə hər tərəfdən təzyiqlər oldu. Peyğəmbərimiz də bilirdi ki, bu təzyiqlərin müqabilində dayanmaqla mən bu qələbəni əldə edə bilərəm və hər şey ondan sonra istədiyi istiqamətdə öz axarı ilə cərəyan edə bilər. Ona görə də Allahın əmrini əsasən peyğəmbər sabit durur, sabit qədəmlə göstərir. Ondan sonra gələn yerində oturan canişini olana da təbii olaraq bu təsirləri var. Peyğəmbərdən sonra İslamın əsasını təhrif edə bilmirdilər, çünki peyğəmbər təməlin qoydu. Amma müəyyən təsirlər var idi İslamə. Əleyhissəlam -əl nəcül balagada deyir şik şik yoxdur bəsində. Və <Sessizlik> innə la ya'lamu annə məhallun minhə məhallul qutbi minə rəhə. Onlar bilir ki, birinci xəlifə bilir ki, mənim İslamdakı rolum dəyirman daşının oxuna bənzidir. Bu barada toxunduq buna keçən söhbətlərdə. Yəni dəyirman daşının oxunun bu dəyirman daşının cərayan etməsində və öz ə, oxu ətrafında hərəkət edilməsində nə qədər rolu varsa, mənim də İslamda rolum budur. Biz əgər götürülsək, Əhləbeyt İslamdan kənarlaştırılsa, o İslam Och İslam öz məcrasından çıxar və yanlış bir istiqamətdə hərəkət edir. Və bu da Əhləbeyti qismən də olsa məsələlərdən uzaqlaşdırmaq, insanlarda dini onların öz istədiyi kimi din barəsində fikir formalaşdırmaq və İslamı qismən də olsa yanlış insanlara ə saxtdırmaq təbii olaraq öz fəsaddlarını verdi. Bunlar olurdu, amma Əhlibeytin vəzifəsi, missiyası peyğəmbər kimi İslamın ana xəttini qorumaq, onun ona qarşı yönələn, eee, təhribat və təhriflərə ə, sinə gəlmək, o onların qarşısına almaq, Pəyğəmbərin imam Həsənin, imam Şeyxinin vəzifəsidir. Onların düzdü, dərin elimi yox idi, amma öz yanlış və cılız düşüncələri ilə istəyirdilər İslam'a müəyyən yeniliklər gətirsinlər. Və bunun qarşısını almaq lazımdı. Birinci məsələ budur ki, İslam'ın özünü qorumaq. Çünki, eee, insanlara İslamı yanlış çatdırırlarsa və İslam içərədən dəyişdirilirsə, fərz elin Quran hər hansı bir ayəsini dəyişdirərdilər. Quranın hər hansı bir ayəsini götürərdilər. İslamın e, peyğəmbərimizin e, Quranla bağlı, Quran ayələri ilə təfsirlər, e, Quran ayələrinin təfsiri ilə bağlı söylədikləri o hikmət dolu kəlamların e, böyük əksəriyyəti əlimizə gəlib çatır. Amma bunlar aradan getsəydi necə? Peyğəmbərimiz buyurdu, yazın buları. Hz. Əli (ə.s.) təkid elədi, yazın buları. Bir müddət hətta dəstləri yandırdılar. Qurana Əhləbeytə qarşı, sünnəyə qarşı bir e, terror baş verdi. Məvlana qarşısında Əhləbeyt dururdu. Ona görə tarixdə gəlibdir İmam Əli (ə.s.) səbr eləyirdi, amma Quranın bir vavunu dəyişəndə Tövbe surəsinin valladina yaknidunə zəhəbə vəl fəzzə bu ayədə keçən bu vav hərfin dəyişəndə İmam Əli əleyhissəlam dedi mən qılınc ay ataram. Sual yaranır İmam Əli əleyhissəlam niyə indiyə qədər səbir elədi? Hətta xanım Zəhra'nı da şəhid verdi, səbir elədi. Səbrin məqsədi vardı. Səbrin məqsədi İslamı qorumaq idi, Qur'anı qorumaq idi. Əgər Qur'anı da dəyişirlərsə bu gün təbi olaraq Əli əleyhissəlamın öcünə görə səbir eləmirdi ki. Bunlardan Məqsəd bu danışlığımın əsas məzmi mahiyyəti budur ki, Kərbəlada artıq İslamın özünə qarşı yəni Kərbəladan öncə İslamın özünə qarşı ana xəttinə qarşı böyük bir təbliğat təhriflər və ə, İslamın Quranın Ayələrinin dəyişdirilməsi varadan getməsi bir prosesi başlamışdı. Artıq e, bu gün çətindir Qur'anın dəyişdirmək, Qur'anı aradan aparmaq, Qur'anı e, cəmiyyətdən təcrid etmək mümkün deyil. Çünki Qur'an bütün dünyaya yayılıb, artıq öz yerin tutub, amma o zaman elə değildi. O zaman e, Qur'anın və ya nüsxələri var idi. Mədənidə, Məkkədə bir neçə barmaq sayın qədər şəhərlərdə Quranı aradan aparmaq, əlbəttə ki, Allah vədə vermişdi. Allah vədə verir öz elçilərini nəzərə alaraq bunların əsasında vədə vermişdi. Biz nəzərə alaq ki, Allah Tala deyəndə mən qoruyacağam Quranı, yenə yəni Əhləbeytdən qoruyacağam, bunlarla qoruyacağam Quranı. Amma əgər bunlar olmasaydı, təbi ələrək onlar ə Quranı aradan aparmağa cəhd edib müəyyən nəticələr ala bilərdilər. Onlar o zaman əgər Əhli Beytin dəstəyi olmasaydı, can fəşanlığı olmasaydı, qanunla canından kəsməsi olmasaydı, onlar Quranı dəyişdirib Quranın təhrifinə nail ola bilərdilər. Budur İmam Hüseyn ağa görəndə ki Quranın özü təhlükədədir, İslamın özü təhlükədədir. İmam buyurur ki Yezid kimi bir rəhbərin olması İslama və salam demək deməkdir. Yəni İslamın fatiəsinin verilməsi anlamonadır. Yezid kimi bir e, dırnaqarası rəhbərin e, hakimiyyət başına xəlifə olmasına e, razılıq vermək bu deməyədik İslam tam aradan keçəcəyidir. İmam İslamın özünü, özəyini, əsasını təhlükəyə görür. Ona görə də öz canından, qanından keçir. İmam çıxışında da bunu deyir. Mən qiyam eləyirəm ki cəddimin dinini islah eləyim. Din öz yerindədir. Hər şey Allah təala göndərib Olduğu kimidir. Amma islah deməydə məqsəd budur ki, onlar ki, islama müəyyən şeylər əlavə eləyiblər və əlavə eləmə istəyirlər, daxildən onu təhrif etmək istəyirlər. Mənim məqsədim, hədəfim budur ki, bunun qarşısını alım. Və sonra deyir ki, əmr-i bil-məru və nəhy-i zülkəti məhzdirəm. Birinci məqsədim İslamın özünü qorumaqdır. Bu, bəs şey nəyə bənzəyir? Mənim birinci məqsədim budur ki, bu dərmanlar ki var, o dərmanların borasında yazılan kitablardır. Bu kitablar itselər bilindi məsələ budur bu kitablar qoruyun. Bu, bu kitabları oxuyub bu dərmanları hazırlamaq olar. İkinci məsələ budur ki, bu dərmandan istifadə edib xəstələrə şəfa vermək lazımdır. İmam buyurur, "Birinci mənim məqsədim budur ki, bu kitabları qoruyum, bu dərmanları, dinin özünü qoruyum. Bular aradan getəmdən sonra Artıq bu xəstələrə, bu imkansızlara kömək etmək mümkün deyil. Birinci vəzifəm budur ki, bunları qoruyum. Dini qoruyum, Quranı qoruyum. Canımın bahasına olursa-da olsun. Bu gün biz əzilib özümüz şəhid olub, balalarımız əsir getsə belə, birinci məqsədimiz budur, ikinci də budur ki, insanları maarifləndirəy, insanları hidayət eləy, insanları elmi, mənəvi baxımdan inkişaf elətdirəy. Bu ikinci məsələdir. Ona görə birinci deyir ki, e, let talab al-islah islah məqsədi ilə öz e, babamın, cəddimin dinini islah etmək, onlar ki, əlavələr elə, təhriflər elə bu təhriflərin qarşısını alım. İkincisi məqsədim də budur ki, insanlar bundan tanış olsunlar, insanlar öz dinini, milli ənəvi məsələləri dərindən bilsinlər. Ona görə də ağa Ə, öz canından, qanından, hər şeyindən keçir, Qur'anı və onun dəyərlərini qoruyur. Bu gün də biz bu yol ona görə qeyd edirik matəmlə, mərsiyə ilə, roza ilə, xütbələrlə ki, biz də bu xəttdəyik. Nə qədər Quran var, İslam var, ona qarşı çirkin əllər uzanacaq, uzanacaq. Onu təhrif etmək istəyəcəklər, onu aradan aparmaq istəyəcəklər. Ona qarşı məkərlib planlar tökəcəklər. Nə qədər Quran var, haqqdır, ədalətdir. Şeytan da var, şeytanın da tamamçıları var. İslam'a qarşı, Qurana qarşı təxribət töradacaqlar. Onun qarşısında duran İmamiyyə məktəbidir. Bu xəttdir. Təbi İmamiyyə deyəndə İmam Əli'dən peyğəmbərdən tutmuş da 12-ci İmam qədər nəzərdə tutulur. Çünki bu bir yoldur. İmam Həsən ağanın dövründə idi İmam Hüseyn ağa fülh eyledi. Ondan sonra da 10 il osulh riayət elədi. Sonra da fülh riayət elədi. Sonra zaman dəyişir, İmam qiyam eləyir. İmam əsən də olsaydı o zaman qəhraman eləyəcəydi. Bunlar bir nurdular, bunlar bir hədəf uğrunda mübarizə aparıblar. Bu gün də e, Kərbəlağı qeyd etmək, Aşuranı qeyd etmək, bu günləri yaşatmaq, hər gün Kərbəla, hər yer Aşura. Deməydə məqsədimiz budur ki, yəni hər gün bu proseslər baş verin. Proseslər cərayındadır. Nə qədər quran var, şeytan da var. Şeytan və onun balaları Qurana qarşı, Əhləbeytə qarşı, doğruya, ədalətə, sülhə, əmmiyətə qarşı vurışacaqlar, təxribat aparacaqlar, təbliğat aparacaqlar. Bunun müqabilində İmam Hüseynin sadiq davamçıları, Əhləbeytin balaları olub, olacaq, Allah inşallah onları müvəffəq eilsin. Bugünkü söhbətimizin məzmun mahiyyəti budur ki, İmam Hüseyn ağa öz mübarizəsində birinci hədəfi dini qorumaq İkinci hədəfi də insanları dinlə Allahın dəyərləri ilə tanış etmək oldu. Bizim də vəzifəmiz bu olmalı idi. Dini qorumaq və insanları ə, doğru dürüst əhləbeyt düşüncəsi ilə maarifləndirmək. Allah bizi inşallah Qurandan, əhləbeytdən ayırsa almasın. Allahım sən and verirəm izzət və cəlalına bizi Qurandan, əhləbeytdən İmam Hüseyn ağanın yolundan ayırsa alma, inan. Allahım sən and verirəm izzət və cəlalına Əhləbeytin hörmətinə, xəstələrimizə, xüsusilə nəzərdə olan xəstələrə şəfa və niayət eləyin. Allahım sənə and verirəm, izzəti və cəlalına, çətinlikdə həbsdə olan qardaşlarımızı tezliklə azad eləyin. Allahım sənə and verirəm, öz izzəti və kərəminə, Əhləbeytin hörmətinə, Quranın hörmətinə, ağanın zəwrununu təcil eləyin. Assalamu alaykum və rahmetullah və bərəkət.